Son zamanlarda bir çox eBay dropshipperi maraqlandıran və mənə də sual olaraq verdikləri bir məsələ var. Yəni eBay-də return məsələsi. Bu videoda öncə müştərilərin return etməməsi üçün nələr edə bilərik onlardan danışacağıq. Daha sonra return-lər müxtəlif marketplace-lərdə, məsələn Amazon'da, Walmart'da və digər tədarüçlərdə necə həyata keçirilir onlardan bəhsedəcəyik və ən sonda mən hansı taktikanı istifadə edirəm ondan danışacağam. Elə isə daha çox bu kimi video görmək üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Başlayaq. Deməli, əvvəlcə onu deməliyəm ki, return bayaq da qeyd etdiyim kimi müştərinin aldığı malı geri qaytarmaq istəməkdir. Burada bizim diqqət etməli olduğumuz və nəzərə almalı olduğumuz 4 məsələ var. Birincisi, biz bazardığımız qədər keyfiyyətli məhsullar satmalıyıq ki, müştərilərin return istəyi də az olsun. Üstəlik, məhsulu yükləyəndə onun detallarına fikir vermək lazımdır. Yəni, əgər müştəriyə səhv detallarda məhsul satmışıqsa və yaxud açıqlamada məhsulun detallarını səhv qeyd eləmişiksə, gedən məhsul da fərqlidirsə, burada artıq müştəri return istəyə edəcək. İkinci məsələ, əgər biz returnləri bağlı qoysaq, yəni məhsulu yükləyən zaman oradakı return hissəsində deaktiv eləsək, onda müştərilər məhsulu zaten geri qaytara bilməyəcəklər. Bu da bəzən satışlarımızın aşağı düşməsinə səbəb ola bilər. Ona görə ki, müştərilər görəndə ki, bu məhsulları geri qaytara bilərlər, məsələn 30 gün müddətində ya da 15 gün müddətində geri qaytara bilərlər, bu daha çox güvən formalaşdırır və satın alma istəkləri o qədər çox olur. Üçüncü məsələ, tədarüçümüzün, yəni məhsulu aldığımız saytın və yaxud mağazanın return siyasətini düzgün şəkildə oxumaqdır. Məsələn, əgər biz məhsulu almışıqsa və yükləmişiksə, daha sonra həmin məhsul satılıbsa və satıldıqdan sonra məhsula return gəlibsə, yəni müştəri məhsulu geri qaytarmaq istəyirsə, əgər tədarüçümüzdə elə bir imkan yoxdursa, yəni tədarüçü bizə return şansı verməyibsə, bunda biz həmin məhsulun pulunu cibimizdən ödəməli olacaq. Çünki biz return siyasəti düzgün şəkildə oxumamışıq və birbaşa ora 30 gün müddətində və yaxud 15 gün müddətində ya da 60 gün müddətində return ola bilər qeyd eləmişik. Ona görə də məhsul yükləyən zaman birincisi məhsulun detallarına və məhsul açıqlamasına düzgün fikir verin. İkincisi də tədarüçünüzün return siyasətini düzgün şəkildə oxuyun və o hansı müddətdə icazə verirsə siz də o müddətdə icazə verin. Dördüncü və ən sonuncu detal isə ucuz məhsullarda returnləri pul verəməkdir. Bildiyimiz kimi biz return-ləri, yəni geri qaytarma kargo pullarını müştəri tərəfindən yox, öz tərəfimizdən olduğunu çox zaman qeyd edirik, amma ucuz məhsullarda, məsələn 10 dollara qədər olan məhsullarda istəsəz bu kargo pulunu müştəri tərəfindən qeyd edə bilərsiniz. Bu müştəriyə bir tərəfdən əlavə xərc kimi görünə bilər. Məsələn, əgər müştəri 10 dollarlıq bir məhsul alıbsa, bunun kargo pulu, yəni geri qaytarılması pulu təxminən 3-4 dollar tutacaqsa, hətta daha çox, onda müştəri deyəcək ki, elə həmin məhsulu özümdə saxlayayım, bir də daha xərc çəkib həmin məhsulu geri göndərməyə ehtiyac yoxdur. Bu xırda taktikadan da ucuz məhsullarınızı istifadə edə bilərsiniz. İndi isə müxtəlif platformalarda, yəni Amazonda, Walmartda və başqa tədarüçülərdə returnləri necə həyata keçdiyini göstərəcəm və ən sonda mən özüm returnləri necə həyata keçirirəm onlardan bəhs edəcəm. Deməli, əvvəlcə əgər sizə bir return istəyi gəlibsə, burada task hissəsində həmin istək görünəcək. Məndə hal-hazırda olmadığına görə görünmür. Amma return istəyi gələndə təxminən bu cür görsənir. Məndə əvvəl bir return var idi deyə bunu burada saxlamışam. Ön hissədə item görsənir, yəni həmin məhsul görsənir. Burada returnin statusu görsənir. Mən hal-hazırda bağladığıma görə burada return closed yazılıb, sizdə open return də yazıla bilər. Və burada return ID və digər məlumatlar görsənir. Bu da satıcıdır və məbləğdir. Əvvəlcə return ID-yə daxil oluruq. Baxın, kənar hissədəki nömrəyə daxil olduqdan sonra burada return haqqında ətraflı məlumat ala bilərik. Mən hal-hazırda return-ü bağladığıma görə burada return closed olaraq görünür, amma sizdə açıq şəkildə görünəcək. Burada əvvəlcə return-ü necə edəcəyimizi isə başa salın. Bizə return gələn kimi birbaşa həmin şəxsə pulunu geri qaytarmağa ehtiyac yoxdur. Əvvəlcə bizim iki şansımız var və yaxud bir şansımız var. Birincisi, return gəldikdə həmin şəxsin pulunu geri qaytara bilərik, yəni refund. İkincisi isə return gəldikdə həmin şəxsin ya pulunu geri qaytara bilərik, ya da replacement, yəni məhsul dəyişdirə bilərik. Bu iki seçimdən biri bizim üçün önəmli olacaq. Bu da bundan asılıdır ki, biz məhsul yükləyəndə hansının seçimi seçmişik. Məsələn, burada bir məhsul yükləməyə çalışaq və həmin məhsulu yükləyəndə baxacaqsınız ki, return hissəsində bizim iki seçimimiz var. Birincisi, həmin məhsulun pulunu geri qaytarmaq, ikincisi isə ya pulunu, ya da ki, replacement, yəni həmin məhsulu daha fərqli biri ilə, başqası ilə ya da yenisi ilə dəyişdirmək. Burada aşağıda preferences hissəsinə daxil olduqda return policy-mizi görə bilərik. Bu policy-ləri policy-lər ayarlar hissəsindən əlavə edə bilərsiniz. Məndə iki cür return policy-si var. Birincisi, 30 gün pulun qaytarılması, ikincisi isə no return accepted, yəni pulun ümumiyyətlə returnlərin qəbul edilməməsi və
Bir dənə də var, həmin return sayəsində müştərilərə return on replacement təklif edirik. Yəni, ya məhsul qaytarılır, məhsulun pulunu ödəyirik, ya da ki, məhsulu başqası ilə dəyişdiririk. Ümumi olaraq, üç cür olur. Yəni, birincisi, returnlər qəbul edilmir, ikincisi, return olduqda pul qaytarılır, üçüncüsü isə ya pul qaytarılır, ya da məhsul replacement olur. Gələn return hissəsinə. Biz qeyd elədiyim kimi, hansı return polisini seçmişiksə, müştəri də bizə return eləmək istəyəndə o polisiyə uyğun bir şey seçəcək. Məsələn, tutaq ki, mən seçmişəm ki, 30 gün ərzində pulu geri qaytaracaq. Onda müştəri mənə return istəyi astıqda, həmin return istəyində mənə bir çox seçimlər olacaq. Həmin returnun ayarlarından həmin seçimləri görmək olar. Məndə düzdür, hal-hazırda bağlı şəkildədir, amma sizdə orada müxtəlif detallar ola bilər. Məsələn, bu ayarlardan biri olacaq ki, yəni actionlardan, hərəkətlərdən biri olacaq ki, siz pulu geri qaytara bilərsiniz, yəni refund. Baxın, burada mənim də etdiyim kimi refund olaraq işarələnib. Və yaxud purchase return label deyə bir söz ola bilər. Həmin sözdə də artıq return məlumatlarını həmin şəxsə göndərməlisiniz. Və ən sonuncusu isə message to buyer ola bilər, yəni müştəriyə mesaj yaz. Mən burada pulu geri qaytarmışdım, amma siz pulu geri qaytarmaq istəmirsinizsə və hər şey qaydasındadırsa, əvvəlcə tədarükçünüzə gedin. Tədarükçünüzə gəldikdə burada Amazon olaraq nəzərdə tuturam hələ ki, Amazonda returnlər necə həyata keçirilir, ondan bəsləmək istəyirəm. Əvvəlcə your order hissəsinə daxil olmaq lazımdır, yəni sifarişlərinizin içindən hansını qaytarmaq istəyirsinizsə onu seçəcəksiniz. Daha sonra kənarındakı return or replacement, replace items dedikdən sonra bizə reason for return, yəni return üçün səbəb olaraq seçəcək. Buna ürəyiniz istəyən hər şeyi yaza bilərsiniz. Məsul xoşuma gəlmədi və s. Daha sonra sizin requestiniz, yəni təklifiniz satıcıya getmiş olur və burada submit return request dedikdə artıq siz öz təklifinizi və yaxud siz öz iradınızı göndərmiş olursunuz. Daha sonra bizim edəcəyimiz şey cavab gözləməkdir. Bizə cavab olaraq mail yazacaqlar və həmin maildə lazım olan hər şey göstəriləcək. Daha sonra sizə belə bir mail gələcək birbaşa Amazon vasitəsilə və return summary adında maildə məhsulun şəkli, məhsul haqqında məlumat və return accepted, yəni sizin return requestiniz qəbul olundu deyə bir mail gələcək və yaxud qəbul olmaya da bilər. Bu artıq satıcı ilə sizin aranızda və yaxud Amazon arasında olan bir şeydir. Əgər qəbul olunmasa, Amazonun kömək hissəsinə, yəni chat hissəsinə daxil olun, orada öz iradınızı bildirin. Daha sonra burada view instructions dedikdə biz detalları görəcəyik və burada da gördüyünüz kimi return kod var. Həmin kodu hal-hazırda görə bilmirəm, çünki bu artıq return bağlanıb. View instructions dedikdən sonra return haqqında bizə məlumatlar verəcəklər, QR kod verəcəklər, returnlər necə olacaq, harada paketləyib, necə göndərmək lazımdır, bunlardan bəhs edəcəklər. Bizim edəcəyimiz tək şey həmin mesajı kopyalayaraq müştəriyə göndərməkdir. Həmin mesajı müştəriyə göndərdikdən sonra müştəri özü həmin mesajı oxuyacaq, instructionsları, yəni təlimatları oxuduqdan sonra özü ona uyğun olaraq edəcək. Daha sonra etdikdən sonra sizə müştəri yenidə mesaj yazacaq ki, mən məhsulu yola saldım və yaxud məhsulu qablaşdırdım, bu cür elədim. Yenidən Amazona gəldikdə həmin məhsulun biz gözləyəcəyik ki, gedib Amazon ambarına çatmasını. Amazon ambarına çatdıqdan sonra buradan biz check return and refund status dedikdə həmin məhsul nə yerdədir? Yəni Amazon ambarına çatıbmı və yaxud hələ yoldadır, hansı, hardadır, bunları görə biləcəyik. Onları gördükdən sonra məhsul çatdıqdan sonra bizim pulumuz geri qaytaracaqlar və biz də müştəriyə gələrək refund edəcəyik. Yəni burada actionlardan refundı seçərək müştəriyə pulunu geri qaytaracaq. Walmart'da və digər tədarükçülərdə də təxminən eyni sistemdir. Mən Walmart'dan çox alış-veriş eləmədiyimə görə elə də məlumatım yoxdur Walmart'da necə return olur haqqında. Amma istəsəz Walmart return policy yazaraq Walmart'da nə hansı gün ərzində necə returnlər olur, yəni Amazon'da elədiyimiz kimi necə olur bu returnlər onları öyrənə bilərsiniz. Sizi dropshippingdə isə əgər mağazanıza bağlamışsınızsa, ona daha asan olacaq. Yəni birbaşa sizi dropshipping sizin mağazanızdakı məhsulları görəcək, return istəklərini də görəcək, sifarişləri də görəcək. Ona görə də daha asan olacaq. Siz sadəcə return istəyini qəbul edəcəksiniz və return istəyi qəbul olunduqdan sonra avtomatik şəkildə CJ return işini həyata keçirəcək. Bu arada yenə burada CJ dropshipping return policy yazaraq oxumağı unutmayın, çünki ola bilər ki, onların polisiləri fərqli olsun. Beləcə, ümumi olaraq marketplace-lərdə, yəni tədarükçülərimizdə returnləri necə həyata keçirdiyini bilmiş olduz. Digər tədarükçülərdə də çox fərq olacağını düşünmürəm, çünki təxminən eyni siyasətdə
return siyaset aparırlar. Ona görə də birinin necə həyata keçdiyini dəqiq bilsəniz, digərlərində də problem seçəcəyinizi düşünmürəm. Mənim taktikamsa belədir. Təxminən indiyə qədər 150-dən çox mənsus satmışam və yalnız bir return istəyim olub. Həmin returnu necə həyata keçirdim deyə soruşsanız, mən müştəriyə sadəcə pulunu geri qaytardım və pulunu geri qaytardıqdan sonra ona mesaj olaraq yazdım ki, bu anlaşılmazlıq üçün üzr istəyirik və sizin pulunuzu geri qaytardıq, amma məhsulu geri qaytarmanıza ehtiyac yoxdur. Həmin məhsulu bir kompensasiya olaraq özünüzdə saxlaya bilərsiniz. Daha sonra getdim Amazon'a və dedim ki, mənim məhsulum satmayıb. Mən pulumu geri istəyirəm və Amazon da təbii ki, həmin pulu geri şəkildə göndərdi. Çünki Amazon müştərilərinə o qədər çox önəm verir ki, həmin məhsulun çatıb-çatmaması önəmli deyil. Müştəri narazıdırsa, pulu geri qaytaracaq. Siz də bu taktikadan bir neçə dəfə istifadə edə bilərsiniz, amma çox istifadə eləməyin ki, Amazon sizin hesabınızı təhlükə olaraq, yəni şübhəli bir hərəkət olaraq görməsin. Və bu videoluq bu qədər. Bugün return məsələsinə bazarın qədər aydınlıq gətirməyə çalışdım və başqa videoda görüşənə dək hələlik.